Mən düşünürəm ki, həyatda təsadüflər yoxdur və hər bir şey insanın Allahdan istədiyi, arzuladığı, arzularla həyata keçir. Hər bir zaman düşünmüşəm və Allahdan istəmişəm ki, cəmiyyətimiz üçün, dövlətimiz üçün, millətimiz üçün yararlı işlər görüm və faydalı bir şəxsiyyət ola bilim. Bunun üçün mən həm təhsil aldığım zaman, həm hərbi xidmətdə olduğum vaxtlar, həm də biznes fəaliyyətlərlə məşğul olduğum dövrdə faydalı olduğumu, cəmiyyətimiz üçün faydalı olduğumu düşünürəm. Mən tək indiki dövrdə, yəni bu partiyanın sədri olduğum zaman siyasi işlərlə məşğul olmamışam. Mən uzun zaman Azərbaycanda qanun qeydiyyatdan keçmiş bir çox qeyri-hökumət təşkilatlarının, rayon təşkilatlarının sədri olmuşam və bir neçə deməli, mənim qəzet və jurnallarda məqalələrim olub və hər zaman cəmiyyətimizdə baş verə biləcək problemlərə bir vətənpərvər gənc kimi fikir bildirmişəm. 2019-cu ildən Azərbaycan Vətənpərvərlər Partiyasının İctimai Əlaqələr Şöbəsinin sədri kimi fəaliyyət göstərmişəm və 2020-ci ilin sentyabrında isə partiyamızın keçmiş sədri olan, həm də partiyanın təsisçisi olan Fərman Məmmədovun mənə xahişi oldu ki, səhəti ilə bağlı bu partiyanın fəaliyyətini davam etdirə bilməyəcək və növbəti qurultaya qədər bu ağır, qürurlu, şərəfli bir məsuliyyəti mənə tapşıracağını və komandada belə bir qərara gəldiyini söylədi və mən düşündüm ki, bunu bacara biləcəm, çünki ətrafımda olan komanda və gənclər bu tapşırıqları tam yerinə yetirə biləcək bir səviyyədədirlər. 2020-ci ilin sentyabrın 19-undan mən partiyanın sədrli fəaliyyətinə başlamışam. İnşallah ki, bu partiyada xalqımızın, millətimizin sevə biləcəyi, inana biləcəyi bir partiya olar. Məncə bu normaldır. Çünki bizim partiyanın fəaliyyətə başladığı zamanla 2-ci Qarabağ müharibəsinin başlandığı dövr eyni ana düşdü. Və müharibə başlandığına görə mən partiyada hansısa bir fəaliyyət göstərə bilməzdim və burada düzgün ola düzgün deyil. Müharibə zamanı biz nə iqtidar, nə müxalifət, nə sağçı, nə solçu belə bir şey görünmədi və yalnız biz hər birimiz xalqın həmrəyliyini, birgəliyini gördük və düşünürəm ki, qələbəmizin ən əsas səbəblərindən biri də bu həmrəyliyimiz oldu. Və həmin dövrdən mən AVP medianın həm də təsisçisiyəm, bunu da qeyd edeyim. Və mediamız vətənpərvərlik hissini daim ən yüksək səviyyədə saxlanması üçün bir çox layihələr gördü. Bundan başqa mediamız həmin müharibə dövründə düşmənin dezinformasiyadan qarşısını almaqla məşğul oldu və biz çalışdıq 24 saat rəsmi məlumatları vətəndaşlarımıza çatdıraraq onlara rəsmi və dəqiq xəbərləri bildirək. Düşünürəm ki, bundan sonra partiya sədri kimi də insanların diqqətini cəlb eləyə biləcəm, tək mediada yox. Amma hansı tərəfdə, hansı bir mövzuda gündəmdə olmaq mənim üçün o qədər də vacib deyil. Əsas, mən istərdim ki, cəmiyyətimizdə bir vətənpərvər, bir insan kimi gündəmdə olun. Səmimi olsaq deyərdim ki, bugünkü gün ölkəmizdə ümumiyyətlə çatışmamazlıqlar və nöqsanlar yetərincə çoxdur. Amma biz bu nöqsanları və çatışmamazlıqları üsyankar şəkildə qarşılamamalıyıq. Biz hər birimiz öz üzərimizə düşən məsuliyyəti dərk edib və baş verə biləcək problemlərin qarşısını almağa ən azı cəhd eləməliyik. Çünki hansısa bir problem varsa, mütləq o problemin həlli də var. Əgər biz o həlli düşünmürüksə, fikirləşmirsə bunun qarşısını necə alaq, və bunu düşündükdən sonra
həyata keçirmək üçün nasıl adımlar atmırıqsa, bu problemlərdən durub boş-boş danışmağımızın da heç kimi bir faydası yoxdur. Elənçilərinə qarşı Elvin müəllim, burada mən oxuyursa oxumursan, Mahmudzadə Elvin AVP, salam olsun igid qardaşlarıma. Elvin müəllim, elə yaxşı insan sözün üstünə görə qardaşıma sizin haqqınızda danışırdım. Elvin müəllim, Nano, AVP medyanın özdə bir dənə şey var, vurgulamağı eləmir, o elə bir hərəkət edirmiş Nano. Allaha and olsun, hər oğlan o hərəkət eləməz. O, müharibə vaxtı bütün hərbiçilərə necə dəstək olub, onu bir Allah bilir. Mən sənin də onun şəxsində WhatsApp-a yazacağım, qardaşım. Yəni, Allah elə qardaşları, elə oğlanları Azərbaycanda Mən partiya sədri olduğum dövrdə də partiya sədrindən əvvəldə daima şəhid ailələrlə görüşdə olmuşam, üzvətdə olmuşam. Amma mən partiya sədri olduğum dövrdən danışmaq istəyirəm. Bu dövrlərdə şəhid ailələrimizlə görüşdüyüm zamanlar tam səmimi deyim ki, ailələrin o qədər də razı qaldığını görmədim. Düzdür, onlar hər zaman bildirirlər ki, onları diqqət mərkəzində saxlayanlar da var, onlar gəlib yol baş çəkib, onların dərdinə şərik olanlar da var. Əsasən, yaşadıqları şəhərin icra hakimiyyətinin nümayəndələrindən narazılıqlarını eşidirəm mən. Və mən bir də bunu deyim ki, mən baş çəkdiyim şəhid ailələrindən soruşanda ki, bax, nəyə ehtiyacınız var, nə edə bilərik sizin üçün? İnanın ki, onlar heç də böyük bir şeylər bizdən istəməyiblər. Onların ən çox istədikləri onlara baş çəkmək, onlarla görüşmək, onların dərdinə şərik olmağımız. Ən az onlarla söhbət edərkən onların qəlblərində olan o ağrı, onur söhbət edərək az da olsa azaldıqlarını hiss edirlər. Və mən inanıram ki, inşallah bizim cəmiyyətimiz getdikcə daha da yaxşı inkişaf edəcək və biz millət olaraq daim hər zaman şəhid ailələrin yanında olacaq və şəhid ailəsinin qədrini bilən insanın hər zaman qəlbində bir qeyrət namusu olur. Qeyrəti namusu olmayan insan şəhid ailəsinə heç bir zaman diqqət qayğı göstərə bilməz. Şəhid ailələr də bizim ailələrimizdir. Biz də hər zaman özümüzü şəhid ailəsi sayırıq və hər zaman onların yanındayıq. Allah onların övladlarına rəhmət eləsin. Allah ailələr məsələ səbir versin. Mən deyərdim ki, həyatda hər bir şey zaman həll edir, zaman göstərir. Biz əlbəttə ki, komanda olaraq çox vədlər verə bilərik ki, biz gələcəkdə bunu yiyəcəyik, biz gələcəkdə bu yerdə olacaq. Amma düşünürəm ki, vəddən əvvəl əməllərimizə göstərməliyik. Komanda olaraq biz doğrudan da çox az bir vaxtda çox işlər gördük. Çox az bir vaxtda biz çox bizi sevənlərlə tanış olduq. Komandamız böyüdü. Mən heç bir zaman bu partiyada və yaxud da mediyada bu uğurun yalnız və yalnız mənə aid olduğunu qətiyyən bu fikirlə razılaşmıram. Hətta mənə şəhid ailələrin nümayəndələri də, başqa cəmiyyətimizin nümayəndələri də mənə təşəkkür mesajları, zəngləri etdikdə mən onlara bildirəm ki, bu mənim uğurum deyil təkcə, bu mənim komandamın uğurudur. Bu günləri biz komanda olaraq yüzdə mən görünə bilərəm, amma inanın kamera arxasında doğrudan da çox vətənpərvər oğlanlar və qızlarımız var. Montaj otağında düşündüyümüzdən də artıq vətənpərvər gənclər var. Redaksiyamızda olsun belə müxbirlərimiz və komanda olaraq bugünkü gün əgər biz şəhid ailələrindən təşəkkür sözlərini alırıqsa, zaman, bu hər bir zamanda da belə olacaq. Mən bir daha bunu da qeyd edeyim ki, mən və mənim ətrafımda olan gənclər tək indi yox, bundan əvvəlki dövrlərdə də hər zaman vətənpərvər insanlar olub və adımlarıyla bu sözə layiq olublar. Və inşallah ki, biz də necə ki, partiyamızın şüarı budur ki, vətən mübarizlərindir, inşallah biz də mübariz gənclər olaraq hər zaman vətənpərvərlik hissini öndə tutaraq cəmiyyətimiz üçün, xalqımız üçün yararlı bir partiya
yaratmış olarak devam ederek ve cemiyetimiz de bizim yarattığımız bak bu teşkilatdan yaxşı mənada yarar alınarlar. Əlbəttə ki, hər bir partiyanın öz ideologiyası var. Ümumiyyətlə, Azərbaycanda bu partiyalara qarşı insanların fikirləri heç də bir mənalı deyil. Yəni, dəfələrlə olub ki, biz partiya kimi hansısa bir, partiya nümayəndəsi olaraq hansısa bir insanla söhbət edəndə, bunun ilk sualı bizə olub ki, sizin fəaliyyətiniz nədir? Hətta mən belə bir deməli, hadisəni də sizə danışım ki, bizimle bir de fəaliyyət göstermek isteyen bir gənc mənimle sual verəndə ki, siz iqtidarsız yoxsa müxalifət? Mən dedim ki, biz iqtidarıq dedi, onda olar. Yəni, bəzi gənclər heç bilmirlər ki, partiyada bak, o iqtidar hansı sahədə müxalifət olmaq üçün nə etməlisən? Yəni, sözün əsl mənasında əksəriyyətimizdə bilgisizik. Və partiya olaraq bizim ideologiyamız nədir? Biz birinci istəyirik ki, insanlarda partiyaya qarşı bir sevgi yaradaq. Və başa salaq ki, partiyalar, təşkilatlar, ictimai birliklər xalqın, dövlətin, cəmiyyətin inkişaf etməsi üçün əsas vasitələrdən biridir. Eyniliklə də mediyamız. Amma yenə deyirəm, bizim çətin vəziyyətdə salan səbəblərin ən birincisi insanların bu təşkilatlar haqqında tam doğru fikirlərinin olmamasıdır. Mənim sədirlik etdiyim Azərbaycan Vətənpərvərlər Partiyasının ideologiyası biz hər şeyə birinci özümüzdən başlamalıyıq dəyişmək üçün. Yəni, əgər gözəl bir cəmiyyət istəyiriksə, birinci öz xasiyyətimizi, öz xarakterimizi dəyişməliyik, gözəlləşdirməliyik. Əgər mən çıxıb rüşvətxorluqla bağlı hansısa bir fikir bildirirəmsə, birinci çalışmalıyım ki, mən özüm ki, məsələn, rüşvət verməyim. Mən əgər bugünkü gün təhsilimizin bərbad olması haqqında çıxıb danışacaqsa, birinci çalışmalıyım ki, öz təhsilimi daha da yaxşı inkişaf elətdirim. Çatışmamazlıqlar dünyanın bütün ölkələrində var. Amma ölkələrdə olan bu cəmiyyətin bu problemlərə yanaşması ilə problemlər ya dərinləşir, ya da həll olunur. Biz də istəyirik ki, istənilən bir problemi günlərlə efirdən danışmaqla həll etməyə. Çalışaq ki, problemin həllini görsədək. Çalışaq ki, problemə səbəb yaranan insanları tanıdıraq. Çalışaq ki, vətənimizin inkişafına səbəb ola biləcək, töhfə verə biləcək insanları tanıyaq və sizlərə tanıdıraq. Bax, ideologiyamız budur. Birinci özümüzdən başlayaq. Və inşallah ki, biz özümüzü və deməli, ətrafımızda olan insanları xarakterini gözəlləşdirərək, yaxşılaşdıraraq, vətənpərvər hissini aşılamaqla istədiyimiz, arzuladığımız o niyyətlərə, arzulara çatacaq. Mən hərbi xidmətdə olmuşam. 2012-2013-cü ildə Şəmkir şəhərinin Dövlət Sərhəd Xidmətində hərbi xidmətimi başlamışam və 2013-cü ildə hərbi xidmətimi başa vurmuşam. Vətən müharibəsində bəli, mən də könüllü olaraq qeydiyyatdan keçdim. 12 il hadisəsindən sonra bütün vətənpərvər gənclər kimi mən də yaşadığım şəhərin hərbi komissarlığına gedərək qanun olaraq qeydiyyatdan keçdim, amma vətən müharibəsi başlayanda çağırmadılar və mən oktyabrda yenidən hərbi komissarlığa gedərək səbəbini soruşduqda mənə bildirdilər ki, Dövlət Sərhəd Xidmətindən təxris olduğuma görə hələ ki ehtiyac duyulmur və dövlətimiz də bu müharibəni hərbi qanunlara əsasən uyğun olaraq apardığı üçün mən çağırılmadım. Amma tək bu vətən müharibəsində ön cəbhədə əldə silah tutaraq biz döyüşdə qalib gəlmədik. Biz həm də arxa cəbhədə düşmənlərimizi məhv etmək üçün vətənpərvərlik hissinin daha da ən yüksək səviyyəyə gətirilməsində rol aldıq. Biz yardımlar etdik, biz bir komando olaraq düşmənin dezinformasiyalarının qarşısını aldıq, biz komando olaraq
dəqiq və rəsmi məlumatları insanlara çatdırdıq və mən düşünürəm ki, arxa cəbhədə də bizim döyüşümüz, mübarizəmiz uğurlu oldu. Mən düşünürəm ki, bu partiyanın xeyrini, bu partiyanın cəmiyyətimizə verəcəyi töhfələri, yenə deyirəm, zamanla biz görəcəyik və biləcəyik. Əgər bugünkü gün biz bir neçə şəhid ailəsinin problemini həll edə bilmişiksə, biz bugünkü gün onlarla qazinin istəyini, arzularını həyata keçirə bilmişiksə, biz bu az bir vaxtda onlarla deməli, insanın problemlərini işıqlandırmadan, hansı ki, öz deməli, şəxsi əlaqələrimizlə problemləri həll edə bilmişiksə, İnşallah ki, bu bir zamandan sonra sayı daha da artacaq. Və yenə deyirəm, töhfəni vermək üçün bu tək bizim üzərimizə düşməlidir. Yəni, insanlar təkcə düşünməməlidir ki, hər şeyin yaxşı olması üçün Azərbaycan Vətənpərvərlər Partiyası yüksək səviyyədə işləməlidir. Digər partiyaların üzərinə yəni bunu yükləməməlidir. Biz ümumi olaraq cəmiyyətimiz elə bir cəmiyyət formalaşdırmalıyıq ki, hər birimiz var olan problemlərin həlli üçün hansısa addımlar atsın. Əgər mən deyək ki, görürəm ki, hansısa bir problem var, amma o problemin həlli mənim üçün maraqlı deyil və düşünürəm ki, mənə adiyyəti yoxdur da bu problemin, mən niyə bununla maraqlanım? İnanın ki, bir zaman keçəcək, o problemin ən böyük zərbəsi, ən böyük deməli, həmin elə o problemə laqeyd yanaşan insana dəyəcək. Ona görə mən, baxın, hal-hazırda məni izləyən bütün vətənpərvərlərdən bir xahişim var ki, ölkəmizdə olan bütün problemlərə hər biriniz diqqətli yanaşın, laqeyd yanaşmayın. Hər biriniz bu problemlərin həllində nə isə etməyə çalışın. O zaman hər şey yaxşı olacaq.